Mənə prim lazım deyil ay xanım. Mənə prim lazım olsaydı, mən ona azadlıqda olanda barışıq əlinə əl verərdim. Mən onun əlinə geri qaytarmışam. Mənə lazım deyil prim. Mənə prim lazım olsa, mən bütün gün məhkəmə kişilərində olardım. Ondan bütün gün restoranlarda olardım. O zəng eləməsə, mən ona heç vaxt yanına getməmişəm, heç vaxt. O Bakıya gələn kimi birinci mənə zəng eləyib. Allah şeytana lənət eləsin. Amma adam pis olur. Elə istəyirəm beynimdən çıxarda bilmirəm. Olmaz. Mən onun uşaqlarına o qədər ürəyim ağrıyır. Raul məni öpəndə çox pis oluram. Ürəyim məni görür, pis oluram. O mənə çox pisliklər eləyib, amma mən dözə bilmirəm. Heç dözə bilmirəm. Gücüm yoxdur. Əlbəttə bir vətənin evladıyıq. Biz bir-birimizə düşman deyilik. Kimsə onu qızışdırdı mənə qarşı, nəsə bir qələtlər elədilər. Yenə də mənim insanlığım. Məndən heç kimə pislik gələ bilməz də. Heç kimə, mümkün deyil. Məndən heç kimə pislik gələ bilməz. Mənim ürəyim bağlı bir sir qutusudur. Mən heç vaxt danışmaram. Mənim ürəyim bağlı bir qutudur. Mən heç vaxt danışmaram, heç vaxt. Sənə deyərəm pissən, tərbiyəsizsən, nəsən. Amma mən heç vaxt pis danışmaram da. Xoşlamıram elə şeyləri. Yox, mənlik deyil. Mən qadınlara qarşı həssasam. Uşağa həssasam. Nə bilim. Mən onsuz da o azadlığa çıxsa mənə lazım deyil. Onunla mənim dostluğum zadım istəmirəm. Prosta istəmirəm də, yəni orada qalmağını istəmirəm. Çox pis oluram. Mən dünəndən ağlayıram da, dostlarıma zəng edirəm. Deyirlər, sənin başın xarabdır, sən xəstəsən, sənin anava nələr deyib, nə oyunlardan çıxdı. Deyirəm, elə demə də, mənə elə demə, mənim ürəyim yoxdur. Siz onu mənə deməklə, mən ona nifrəmdə, yəni onun orada qalmağını istəmirəm. Bir insan kimi istəmirəm o insan orada qalsın, istəmirəm. Onun övladları var, onun qız övladı var, oğlanı var, oğlu var. O çox ağılsızlıqlar elədi, çox, ay Allah. Çox ağılsızlıqlar elədi, o çox səhvlər buraxdı. Yo, mənlik deyil Rəfaəl müəllim, mənlik deyil. Mən heç ki, deyərəm, sənlə dalaşaram, sizlə dalaşaram, məsəl üçün İraq olsun. Deyərəm, Allah sizin bəlavızı versin, sənə nəsə olsa qurban kəsəcəm. Mən demişdim ki, ona nəsə olsa mən qurban kəsərəm. Mən 2 gündə ağlaya qalmışam. Deyirəm, ay Allah, sənə qurban olum. Elə bir şey olsun ki, bu insan çıxsın azadlığa, yazıqdır da, yazıqdır, qoy çıxsın. Nə bilim, səhvi var, səhvi yoxdur, mən onu bilmirəm. Mən bilmirəm. Amma mən istəmirəm də, onun orada qalmağını istəmirəm. Heç istəmirəm də. Yox, valla mənim ona yazığım gəlir. Bir ana kimi yazığım gəlir. Qadınlar özü o elə bir o bağlı yerdən qorxan adamdır. Və bunu mən sizə deyirəm də. Siz onu bir dəfə görmürsünüz, evdə tək qalsın. Mümkün deyil. Yox, çıxsa da eyni insan olsun. Amma mən istəmirəm o orada qalsın. Qoy çıxsın. Qoy çıxsın. Biz danışmayacaq onsuz. Heç vaxt da bir süfrədə oturmayacaq həyatı boyu. Onunla dostluq da eləmək istəmirəm. Lazım deyil. Amma mən onun orada qalmağına çox pis oluram. Onun qızına, oğluna, nə bilim. Öz uşaqlarım mənim. Mənim ürəyim yoxdur. Nə bilim. Əlbət başım çatmır, ya da cındıram da mən, ola bilsin. Amma mən istəmirəm də, yəni. Ola bilsin, mən şərəfsizəm, ola bilsin, mındar övladam, anam da mənə nifrət eləyərəm, mən istəmirəm orada qalsın. Mən onu istəmirəm, mən heç kimin pisliyini istəmirəm.
O nə vaxtsa səhvini anlayar bəlkə də, amma istəmirəm də, yəni istəmirəm. Yox. Heç kimə heç nə olmasın. Heç bir qadın balasından ayrı. Ay Allah, bir dənə bəladır o. Ondan deyil. Ürəyimi Allah görür. Mənim ürəyimi Allah görsün. Mən istəmərəm o uşaqlar, yazıqdır. Yox. Uşaqlar qərib yerdədir, nə bilim. Allah heç bir qadını balası ilə sınağa çəkməsin. Allah heç kimin balasını ortalıqda qoymasın. Ortalıqda qalmaq elə pis bir şeydir ki. Mənim anam xəstə olub, mən tək qalmışam da. Xalamın yanında qalmışam da mən. Yetimlik var ha, o kolanı görürsən, bayramdan bayrama kola görürsən, şalvarın cırılır, ayaqlarını belə eləyə gəzirsən, qabağından xonça aparırlar, səni it yerinə saymırlar ki, sənin anan yoxdur. Bilirsiniz, anasızlıq övladı sındırır. Allah heç kimi sındırmasın bu həyatda, heç kimi. Heç vaxt övladlarımızı fikirləşin, artıq hərəkətlər eləməyin. Düz deyirsiniz, bir insan özü düşünməlidir övladını, bəli. Mən özüm düşünməliyəm balamı, sən mənim balamı düşünə bilmərsən, düz deyirsən. O özü düşünməlidir hər şeyi. Amma hamının bu həyatda səhvi olur. Mənim 21 yaşında elədiyim səhvləri mən indi eləmirəm. Mən indi eləmirəm bu səhvləri. Hamının bir səhvi olur. Hamı quyuya düşür, quyudan çıxır. Heç kimi qınamaq lazım deyil. İnsandır da, bəlkə də orada indi oturub peşmandır. Oturub tək-tənha belə oturub fikirləşir ki, mən nələrdə səhv elədim, başa düşürsünüz. Biz bilmirik. Onu o qədər belə şeylədilər ki, o belə dayanırdı, belə dayanmaq lazım değildi. O ananın ürəyi yaralıydı. Sən biraz xodundan alardın, sakit olardın da, nə olardı ki? Yox. Mən onların ailəsini də qınamaram. Onların ailəsini mən pox yiyərəm, qınayaram, qələt eləyərəm. Sən nə danışırsan? Bir dənə uşağımızın tükünə bir şey olur. Səhvin var, düzün var, nəyin var, nəyin yoxdur, üzrxahlığını eləyərdin. Sən öz kiçikliyini elə. Başa düşürsünüz, kiçikliyinizi eləyin həmişə. Bir insanın anasının ürəyi yaralıdırsa, sən sus, eybi yox. Belə eləmək lazım deyildi də, nə bilməyim. Kaş olmayardı, kaş belə olmayardı, ay Allah, kaş belə olmayardı. Yox, ay Həsən, elə demə. Bəlkə də o səhvini indi anlayıb, inarsan. Yox, Canan xanım, mən heç kimin tərəfini saxlamıram. Mən bir ana kimi mənim ona ürəyimi ağrıdır. Çox səhv eləyib. Onları çox səhv deyirəm də, o çox səhvlər elədi. Bəlkə də anlayır indi səhvini. Mənə bizi də maraqlıdır. Görəsən o indi səhvlərini anlayır. Görəsən anlayır, başa düşür ki, səhv elədi. Kaş başa düşür. Kaş başa düşür. Məncə başa düşür. İnarsınız, nə bilim. Bəlkə də məncə də orada deyir ki, ay Allah, kaş bizi üzrxahlıq eləyərdin. Gələk, onlardan üzrxahlıq eləyərdin, deyərdin, məni bağışlayın. Nə bileyim, düz deyirsən Maya, düz deyirsən. Nə bileyim, Allah oğlangilin ailəsinə səbir dözüm versin. Allah onlara səbirlər versin. Bir dənə uşağımızın bir dənə tükünə məktəbdə bir şey eləyirlər, məktəbi dağıdırsınız. Allah onlara da dözüm versin, Allah onlara səbir versin. O anasının saçı ağappaqdır, ayaqları da gəzə bilmir. Allah ona səbirlər versin. O qıza Allah şəfa versin. Bir möcüzə olsun, o qızın qulaqları eşitsin. Ay Allah, qurban olum Allaha. O qızın qulaqları eşitsin. Nə bilim, mən heç kimin pisliyini istəmirəm, ay uşaqlar. Məndən uzaq olsunlar, mənim yanımda olmasınlar.
uzaq olsunlar, nə mənlə otursunlar, nə mənlə dursunlar. Amma ki, onlar mənim danışmadığım insanlara heç birinə heç nə olmasın da, yəni istəmirəm. Atası da əsəbidir də, atası da əsəbidir də. Atasının da bir dənə balasıdır da, ata da əsəbidir. Kaş elə danışmayardı, nə bilim. Az yeri getdi, hansı kişinin Range Rover'ində oturmuşsan, bızqırt da buradan da. O mənim haqqımda nə danışıbsa, mənim anam haqqında nə danışıbsa, mənim haqqıma giribsə, o haqqı mən ona halal eləyirəm. Allahdan bir dənə onu diləyirəm ki, ona dörd divarda Allah səbir versin, dözüm versin. Onun balaları orada Allah elə bir möcüzə yaratsın ki, onun uşaqları orada, nə bilim, deyirsiniz uşaqlar evi zat, orada olmasın inşallah. Hə, istəmirəm. Başqa heç nə, məndən də uzaq olsun. Heç vaxt mən o qızla nə oturaram, nə duraram, məndən uzaq olsun. Amma mən onun həyatdan pis olmağını istəmirəm. Mən heç kimin pis olmağını istəmirəm. İçi mənim ərim qarışıq, qaynanam qarışıq. Mənim qaynanam 2 uşaqla məni küçəyə atıb. Ona nəsə olsa mənim ürəyim ağrıyar. Mən yoldaşımla ayrılmışam, mənim ona bir şey olur, ürəyim ağrıyır. Anama, xalama, o bursunə, bu bursunə, hamıya. Mənim ürəyim yoxdur, heç kimə heç nə olmasın bu dünyada, heç kimə, yox. İstəmirəm, mən lazım. Uşaqlar, canlını bağlayıram, mən canlını bağlayıram. Biraz özümə gəlim, birazdan canını açaram. Əllərim buzdu, özüm də titrəyirəm. Birazdan canını açaram, öpürəm sizi çoxlu. Hələlik.